Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Safxoz Romanı qəsəbəsində sosial binalara yaxın məsafədə 2,2 sot torpaq sahəsində kupçalı 4 otaqlı həyət evi satılır. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev qeyd etdiyim kimi 2,2 sotdan inşa olunub, sənəd kupçadır, evin və torpağın yola və marşruta və sosial binalara çox yaxın məsafədədir. Sağ tərəfdən evin arxa hissəsinə, sol tərəfdən zirzəmi hissəsinə keçid mümkündür. Həyətə girişdə sağ tərəfdə ağac və gül əkmək üçün yer də saxlanılıb. Tam təmirli həyət evidir. Ətrafı da yaşayışdır. Kommunal və kombi xətləri çəkilib. Dəhliz hissəsi, döşəməsi laminatdır. Solda qonaq otağı, pəncərəsi həyətə baxır. Evin yanında eyni proyektdə əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Daha çox evlərdən xəbərdar olmaq üçün səhifəmizə abunə olmağı unutmayın. Hamam və sanitar qovşağı. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci yataq otağı. Üçüncü otaq və mətbəx hissəsi. Evin qiyməti 97 min manat, sənəd kupçadır, yerləşmə yeri Sabunçu rayon Safxoz Romanı qəsəbəsidir. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Kimə ehtiyac olarsa əlaqə saxlaya bilər. Səhifəmizə də abunə olmağı unutmayın.